Başlayaq birinci sualdan. Birinci sualı mən izah edənə qədər siz yazın. Birinci sualı qəbulda yazmışdınız mı? Baxın, burada deməli hamısı 12-də 5-dir. Bu ixtisar getsə onsuz da bir dilim qalır. Yadda saxlayın, 100 dənə olsa da bir dilim qalacaq. Deməli baxıram burada ancaq 12-də 5-lərdir. Sayını 1, 2, 3 neçədən ola bilər? 1, 2, 3, 4, 5, 6 dənədir. 6 dənə 12-də 25. O da 25 bölü 2. Vəssalam. A bəndi də cavabımız. İkinci suala keçirik. Deyir ki, A ve B çoxluqları üçün 9 dənə birindədir, 17 dənə birində ən az deyir. Ama A at çoxluq deyil. Gəlin belə eləyək də A'nın çox hissəsini salaq. Ən az deyir axı. A'nın 9 dənə elementi var. 8'in B'nin içərisinə qoyaq. Bir dənəsi kənarda qalsın. 9'un da qoysam at çoxluğu olar. Məcburən birin kənara qoyam. B'də də 17 isə 8 burada 9. Cəmi neçədən olacaq? 18 dənə. Yəqin bunu da yazmışdı sə. Bunu yazmışdı hamı. Əla. Növbəti sualımız limit adi test bankında olan sualdır. Qoşmasına vurub bölürsən, yuxarıda olacaq 2m minus n'in kvadratı, aşağıda olacaq n kvadratı plus 2n plus n oldu. Yaxşıyam, çox sağ olun. N kvadratlar geri qaldı. 2m bölünsün, n kvadratı plus 2m plus n. Aşağında yuxarında sonsuzluq olduğu için n'e bölək. N'e bölürəmsə, burada qalacaq 2, burada qaldı 1, bu 0, burada qaldı 1. 2, 2 bölü 2 eləyəcək 1. C bəndi. Yəqin ki, aydındır. Kubun tiri A bərabər 10 deyək. Bu da rahat sualdır. Adi faizlə test bankı sualdır. 40% açıq olacaq A bərabər 6. Əvvəlcə həcmi 1000 idi. İndi V bərabər 216. Ne kadar azalıb? 784. Yani 78 tam onda 4 faiz. En asan sualları qabağa yığıb həvəsləndiriblər sizleri. Düzgün 5 bucaqlıysa bu 108 dərəcədir. 90 dərəcədir. Bura 60 dərəcədir. Hamısının tərəfi A'dır. Ortak tərəflər daxı. Bir dənə bunun tərəfi B'dir bu hissəsi. 90, 108, 60. Bu eləyir. 102 qoysam 360 olacaq. 102 isə burada da olacaq 39, 39. Görün bu sual aydındır. Görün bu sual aydın oldu. Rahat sualıydı bu. Aha, hardan bildi? Bir de diyeceğim. Bu, bak, bir de bunu silirəm hamısını. Düzgün değil. A, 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 A. Baxıram ki, kvadratdırsa bu da oldu A, A, A. Bu da oldu 3 bucaq A. Artıq oldu bərabər yanlı. Düzgün 3 bucaq idi axı bu. Vəssalam, Nigar. Gördüyün ki, bərabər yanlı olduğunu göstərdim. Paralelogramdan söhbət gedir. A, B, C, D paralelogramdan söhbət gedir. A, B, C. Ən asan suallardan biri buydu. A, C verib ki, bizə 10. BD'ni verib bizə 8. Adam bizə deyir ki, CAD'miz plus BDA. Bu bucaqdan bu bucağın cəmi 60'dır. Alfa ilə beta yazıblar ki, alfa plus beta 60. O zaman xarici bucaq oldu 60 dərəcə. Xarici bucaq 60 dərəcədirsə, sahəni tapmaq üçün 2'də 1, D1, D2, sinus alfa. 20 köklü 3.
6-cı sual rahat idi. 7-yə baxaq. A-yı 6-dır. C-yı 12-dir. C-yı 12-dir. D-yı 8-dir. B-yi bilmirik. Bura x deyək. Vətərlərin xassəsinə görə 6 vuraq x bərabər 8 vuraq 12. X bərabər olacaq 16-ya. X 16-dırsa AB diametri oldu 22. Diametri 22-dırsa çevrənin uzunluğu PD-dir də, düzdür mü? 22 pi. Beş ədəd var. 1, 2, 3, 4, 5 ədəd var. Həm ədədi orta, həm də median 8-dir. Moda da 8-dir. Moda 8-dirsə deməli ən az 2 dənə. Müəllim biraz tez-tez deyirsiniz. Tamam. Baxın. Deməli median 8-dir, ortadadır. Ən böyük ədəd 11-dir. Ən böyük 11-dir. Ən böyük fərq 7-dirsə məcburam bura ən kiçik ədəd 4 qoyam ki fərq 7 olsun. İndi mütləq bir dənə 8 olmalıdır. Onun harda olduğunu bilmirəm. Tutaq ki, buradadır. Bilmirəm də hardadır. Bir dənə də 8 var. Çünki moda 8-dir. Bir dənə də x olsun. Ədədi orta deyir. Ədədi orta 8-dir. Bunları toplayıram. 4, 8, 8, x, 11, bölək 5 bərabərdir 8-ə, 20, x bərabər 9-a. Bu fikir bu ədədlər azalmayan sırayla düzülmüşdür. Yəni 9-u burada yaza bilmərəm. 9-dan sonra 8 düz gəlməz. Məcburam burada yazam. 4-cü ədədliyi üçün olacaq 9. Görün aydındır bu sual. Görün aydındır sual hamıya. Gəlin burada hər tərəfi birincidə ABC-yə böləyik. Olacaq 3 bölək B, 2 bölək A, 1 bölək C. 2 bölək A-nın 1 bölək C bərabər olduğu üçün bunlar getdi. Qaldı 2 bölək A-nın 1 bölək C getdi. Qaldı 3 bölək B bərabərdir. 1 bölü 18, B bərabərdir 54. Ən asan suallardan biri də buydu. Gördünüz nə qısa həlli var. 2 bölü A-nın 1 bölü C bərabərdir. Getdi. 3 bölü B 1 bölü 18. B bərabər deyir 54. 10-cu sual biraz vaxt aparan sualdır. Bunu sinus 2 alfanın tangesi olduğu için tangesten bağlı düsturu var. Sinus 2 alfa bərabərdir. 2 tangens alfa 1 minus tangens kvadratı alfa. Deməli burada alfamızın qiyməti nəyə bərabərdir? Budur da. Yuxarıda olacaq. İki. Aktanges 2-də 1 deyil mi burada? Aktanges 2-də 1 isə olacaq 2-də 1. 1 minus 4-də 1. Yuxarıda oldu 1. Olacaq burada 2 tangens alfa yazdım. 1 minus 1 plus olur aşağıda. 1 plus. O tangens 2 alfadadır da, düzdür mü? Olacak burada 1 plus 4'te 1 olduğu için 4'te 5, 5'te 4, 0 tam onda 8. Ama bu vaxta parası oldu. 0 tam onda 8 birincisini aldım. İndi üstə gələk. Digəri tangens 2'de 1'dir. Yarım argument üstürüdür. Olardı. İndi bak bu mesela bunu 3 bıçağına yazacağım. Tangens 2'de 1 değil. Tangens alfa bölünsün 2'nin böyle bir düsturu var. 1 minus kosinus alfa bölü sinus alfa. Aksinus üç düz bıçaklı 3 bıçakta 15 bölü 17 ise buraya yazacağım 8. İndi kulağa asaq. Yuxarıda kosinusdur. 1 minus kosinus ne demekti? Bitişik katetin hipotenuza nispeti.
Aşağıdakı isə sinusdur. Olacaq elə 15 bölək 17. Bərabərdir. Yuxarıda oldu 17-də 9, aşağıda oldu 17-də 15. 0 tam onda 6. 1 tam onda 4. Zəhmət olmasa baxın görün hamıya tam aydındır. Tam aydındır bu sual. Nisbətən belə də yəni. Bu sual, amma valla Allah'ın dostu bu sualdan çox işləmişik. MHM'de doludur bundan. Elbette ki olan niye olmasın ki? Akşamınız xeyir. 11-ci sual en çok işlediğimiz suallardandır. Çoxlu işlemişdik bundan. Diferensiyallar törəməsi varsa sağ limit sol limitə bərabərdir. 2 A plus 2 bərabərdir. 2 plus B bölək 2-yə. Bəli, qalacaq canlı. Aha. İndi bir də diferensiyallar o deməkdir ki, törəmələri bərabərdir. Törəməsi birincinin törəməsi olur A, ikincinin törəməsi olur 2-də 1. Deməli A bərabər imiş 2-də 1-ə. A'nı yerine 2'de 1 koysam yuxarıda olacaq. 1 plus 2 beraber 2 plus B bölü 2. B beraber 4. 0 tam onda 5'den 4'ün cəmi olacaq. 4 tam onda 5 A bəndi. İkinci suala baxırıq. Bir kvadratik bir funksiyadır. Kvadratik funksiyadırsa... Köklərdən birini verib ki, mənfi 2-dir. Bunu yazıram. Bir dənə əmsal götürək. Tutaq ki, belə deyək də. A əmsaldır. Vurğulara parçalanmış. X plus 2. Digər vurğumuz da 5-dir. Oldu x minus 5. Bərabərdir 0-a. Belə bir mənim kvadratik funksiyadırsa belə yazaq da. Fx bərabərdir yazaq. Belə bir yazdım. Vurğuların verib də özü mənfi 2 ilə 5-dir. Orada hardan bildim kökləri də onu? Çünki 0-a bərabərsə bunun kökləri deməkdir. İndi 1 qoyanda 0-dan böyüdür. 1 qoysam A vuraq, 3 vuraq, mənfi 2 böyüdür 0, A kiçiydi 0 aldım. İndi sonra deyir ki, apar yerine 2x minus 1 qoy. Apar arada x varsa olacaq 2x minus 1 bərabərdir. A vuraq, 2x plus 1, 2x minus 6 oldu. Böyük bərabər 0. Bunun kökləri biri mənfi 2-də 1-dir, biri də 3-dür. Sağdan minusdan başlayıram. Niyə minusdan? Çünki A mənfidir axı. Bizə böyüklər lazımdır. Mənfi 2-də 1-dən 3-ə qədər tam həllər. 0, 1, 2, 3. Cəmləri edəcək 6. C bəndi. Bir dənə baxın görün hamıya aydındır bu. Şey sualdır. Aydındır müəllimlər. Şarəli də dəyişib atmaq olar, bəli. Çox gözəl. Şəkildə D nöqtəsi, bu maraqlı sualdır. Rahat sualdır ama bu da. Kvadratın tərəfini verib bizə 18. Deməli bunun perimetri 72-dir. Bunun tərəfləri isə 16 ilə 24-dirsə, bunun perimetri 40-dır. 80-dir. Deməli, deyir ki, onlar fırlanırlar, nə vaxt iki dəfə görüşəcəklər. Tutaq ki, deyək, nə vaxt görüşəcəklər. Biri 72 metrdən birdirsə, əkop tapaq da bunlara. 72 ilə 80-ə. Bu olur 720. 720 metrə qədər fırlanacaqlar, gəlib görüşəcəklər. Demir, nə vaxt görüşəcəklər? İkisi də deyir, nə qədər yol gedər. Deməli, bunlar 720 metrdən sonra görüşürlərsə, bu da 720 getməlidir, bu da 720 getməlidir. Cəmi 1440 olacaq. Bunu 720 yazanlar çox var. Hərəsi 720 yol gedib də.
Bu imtihanın tekrar olmağı sizin için Allah'ın bir şansıdır. Tekrar neyi izah edeyim? Yani burada 720, 72 ile 80'e çok tapdım. 720. 720 metreden bir görüş edildiler deyip hareket edende iki cisim iç karşılanabilir. Birlikte ne kadar yol gider? Birlikte. 721'di, 721'di. Topladık oldu 1440. Sualları dikkatle okumak lazımdı. Elə aşağı yuxarı belə olar inşallah. Həndəsiz isən ilk 15 həddinin cəmi. B1, B2, B3, B4, B5 bərabərdir. 64-də 13-ə. Sonraki 5 həddi. B6, B7, B8, B9, B10 bərabərdir. 2-də 13-ə. Buradan Q üstündə 5-i çıxatsam qalır B1, B2, B3, B4, B5. O da 13 bölək 64 bərabərdir. 13-də Q üstü 5 bərabərdir. 32 qalsın bu cibimizdə. İndi mənə deyir ki, son 5 həddi. B11, B14, B15. Buradan Q üstündə 5 çıxardaram. B6, B7, B8, B9, B10. Bunların cəmi nəyə bərabər idi? 2-də 13-ə. 2-də 13. Vıraq Q üstü 5-də 32-dir. 16. Bu da eləyəcək 208. Görün aydındır burada. Onu dəqiqləşdirərəm Məhməd Qurbanlı. Cavabı dəyişəndə sıfırlayıb sonra dəyişmək. Onu bilmirəm axı. Məncə onu bir dənə dəqiqləşdirərəm mən sizə. Onu imtahandakı məncə elə bir şey yoxdur. Orada elə bir şey yoxdur axı. 15-ci sual çox sadə sual idi. Tənböləm varsa, tənböləndən götürülən məsafələr bərabərdir. Belə bir qayda demişdim sizə 3 bıçaqda. 12-dirsə bu da oldu 12. 12-dirsə bu da oldu 12. 16'dırsa bu da oldu 16. Beraber üst bıçaklardı. 16'dırsa yerde kaldı 5. 21'den. 5, 12'dırsa 13. Çok necə rahatdır. Məncə deyil. Ay müəllim. Ay müəllim. Elə bir şey yoxdur. Cavabı dəyişirsənsə vırsan A'dan B'ye vırsansa cavab dəyişir. Cavab yazmırsansa orada sıfırlarına bassan da. Kosinuslarla biraz uzun gedir. Gör necə rahatsız izahı var. Neyse söhbəti dəyişməyək. Qaydağım bura. Qulaq asın mənə deyir. Aydın oldu sual. Gör bu qısa həll aydın oldu necədir? İndi qulaq asaq. Bu sualda çox işlədiyimiz suallardandır. Deyir ki, ağırlıq mərkəzi üç bucağın koordinat başlanğıcındadır. Qulaq asaq. Yəni, ağırlıq mərkəzi 0, 0, 0'da yerləşir. C-nin koordinatları X, Y, Z-di toplayıb 3-ə bölməliyəm hamısını.
Bu alınmalıdır. O zaman toplasam 3 minus 1 plus x bərabərdir 0. X bərabər mənfi 2'ye. Digərini yazıram. Mənfi 5 plus 7 plus y bərabər 0. Y bərabər mənfi 2'ye. 7 minus 6 plus z bərabər 0. Z bərabər mənfi 1. Mənfi 2, mənfi 2, mənfi 1. Cavab olacaq mənfi 5. Çox sadə sual idi. Doludur bundan MHŞM-də. Bucaqları soruşur. Bir şeydir, bucağı soruşsam müstəvini. Bundan da işləmişik. 12, mənfi 7. Digərinin koordinatları 3, 2, z-i yoxdur, 0'dır. Kosinus alfa bərabərdir. Skalyar hasil bölək uzunluqları 0. Alfa bərabərdir 90 dərəcə. Üçbucaqlı prizmanın həcmi verib 24. Sonra oturacağının tərəflərini yox, yan tərəf onsa hündürlüyü 5-dirsə, oturacaqların yan tərəflərinin nisbəti elə oturacağın tərəflərinin nisbətidir də. Deməli olacaq 17x, 17x, 16x. Gəl belə eləyək. Buradan bir hündürü çəkək. 8x olacaq 15x. Oturacağın sayəsini tapaq. Olacaq 15x, 16x bölə 2, 120x kvadratı. Oturacağın sahəsini hündürlüyə vuranda alınır 24 həcm. X kvadrat 0,4, x kvadrat x bərabərdir 0,2-yə. Perimetr soruşur. Perimetr 50x'dir. Görün aydındır bunlar. Görün aydındır. Bir de demeyi istiyorsanız zaten video kalacak da tekrar bakarsan videoya. Xəlil Cəfərov. Zaten bunlar aynı şey diyeceğim. Doğrusu da video yaddaşda kalacak. Mesela bakarsan ki orada tekrar bakarsın emisi. Növbəti suala keçirəm. Yani mesela deyə bilərsən mənim bu hissəni başa düşmədim. Bir de tekrar eləni deməkdir ki. Zaten kalacak da video. Ders kalacak, kalacak. Növbəti sual. O bu qəşəng sual idi bu. Deyir ki, məktəb kitabxanası üçün ayrılmış 96 kimya, 120 fizika, 144 riyaziyyat dərsliyi var. Bərabər sayda və eyni növ dərslik olmaqla qutulara eyni dərsliklər olsun, hər qutuda eyni dərslik olsun. Ən az sayda. Bunlara ən az bölünən ədəd 24-dür. Əbov tapırsan 24. Deməli, bunu 24 dənə qutuya bölsəm, daha doğrusu her kutuya elə bir ki 24 tane açsam kimyadan 4 tane kutu olacak. Fizikadan 5 tane kutu olacak. Riyaziyyatdan 6 tane kutu olacak. 24, 24, 24 yığıram. 4 tane bundan, 5 tane bundan, 6 tane bundan. İndi. Deyir ki, təsadüfə seçilmiş 3 kutu. Kombinizon 15'ten 3. Təsadüfü budur. Üçünün de riyaziyyat. 6'dan 3. Ha, indi bunu gözləyirəm. Bu qəşəng sualdır. Müəllim, mən bu hissəsini başa düşmədim. Bir de izah elə sözün deməyin. O deməkdir ki, sən mənə qulaq asmadın. İndi təkrar gəlib baxırsan. Müəllim, mən bu hissəni başa düşmədim. Niyə 4 oldu? Niyə 5 oldu? Niyə kombinizon 6'dan 3 oldu? Belə sual vermək lazımdır.
Sizi gözləyirəm. Birden ikisi riyazet biri fizik olsun. Çok asan. İkisi riyazet olsun. Kombinizon altından iki vurak. Fizik atsa kombinizon vurak. Kombinizon 5'ten 1. Adam deyir ki, bunları bağlamalara yığ. En az. En az neçə kutu olar deyir. Hamısı eyni olmağı için bunları EBOB tapıram. En az deyirsə EBOB tapdım. EBOB 24'dür. 96'ını bölürəm 24'e 4 tane kimya kutusu olur. 4 tane. Fizika 120'ni bölürəm 24'e 5 tane olur. Xeyr, hasıl olar da. Niyə cəm olsun ki? Cəm o vaxt olur ki, və ya desək. Dərslərə yaxşı baxmaq lazımdır. Pərvanə müəllimə. Bundan sonra düzdür, gecdir. Dərslərə baxmayıbsınız. Ehtimal dərslərinə baxsaydınız, orada sual verməzdiniz ki, ikisi birindən bir-birindən olsa necədir. O boyda mən neçə dəfə sizə bir ay, bir ay yarıma yaxın şey elədim mən sizə. 2 ay, düz 2 ay ehtimal dərs keçdim mən sizə. P sadə ədəddir. Burada ancaq 25'in vurğuları varsa, sadə ədəd kimi P 100% 5'dir. P'ni yerine yazdıq 5. Deməli, 5 vuraq. M bərabərdir. 25 isə 5 üstündə olacaq 10. M bərabərdir 5 üstü 9'a. M tapdıq 5 üstü 9'dur. 5 üstü 9 minus P 5'dir. Adam deyir ki, fərq nəyə bölünməz? 5'i çıxatdım, qaldı 5 üstü 8 minus 1. 5 vuraq. 5 üstü 4 minus 1. 5 üstü 4 plus 1. 5. 5'in kvadratı minus 1. 5'in kvadratı plus 1. Bu da olacaq 5 üstü 4 plus 1. 5 vuraq 24, 26, 5 üstü 4 plus 1. A variantında deyir ki, hansına tam bölünmür? 5'ə bölünür. 24 var deyə 8'ə bölünür. 13, 26'ya bölünəcək. 3, 24'ə bölünəcək. Yerdə qalacaq 25. Deməli, bu funksiyanın qrafiki üzərində götürülmüş. Gəl funksiyanın qrafikini götürək. Tutaq ki, deyirəm, funksiyanın qrafiki belə bir qrafik var. Deyir ki, qrafiki üzərində götürülmüş nöqtələrin koordinatları cəmi. Məsələn, bir dənə nöqtə götürək. Atıram, burada bir nöqtə götürdüm. Bunun tutaq ki, koordinatlarından biri olsun A. Bu olacaq avtomatik elə bir Y də B olsun. Aparıb A'nı yerinə qoyanda B alınmalıdır. Gəl aparıb A qoyaq. A'nı qoysam olacaq. A kvadratı minus. Minus. Deməli B bərabər olacaq. A kvadratı minus 7A plus 4'ə. Bəli. Məsələn, mən deyirəm ki, 21-ci sual tipində biz sual işləməmişdik. Amma, yəni qeyri-adi sual deyil də, hər sualı Ramil Tağıyev. Mən işlədə bilmərəm. Yəni, bu belə deyək də, mən haradan bilə bilərəm ki, sənə nə düşəcək? Hamısını eyni ilə bilənmərəm. Amma yaxşı bu sualı qoydum qara. 39 dənə sualı sən belə deyək ki, əvvəzdən işləyibsən, görübsən sualların hamısını. İndi özümü ağzımdan deyib özümü gəlib polislər tutacaq. Yəni o mənada demirəm, dərslərimizdə görübsən, il ərzində işləmişik. Son günü demirəm, il ərzində işləmişik. Sən Allah məndən uzaq olun. Plus 4. İndi bunu ya A'dır, bir de B'dir. Adam mənə deyir ki, bu P'dir, yəni həmin nöqtə P'dir.
Sağ ol, danışıb danışıb özümüzü bilə salacağım. Qulaq as. İndi deyək P nöqtəsinin məsələn deyək ki, koordinatları cəmi ən kiçik. P-nin koordinatları biri A-dır, biri B-dir. P bərabərdir A plus B. P-nin koordinatları cəmi ən kiçik olsun deyir. Deyir ki, A plus B-nin ən kiçik deyirsə, B-ni yerinə yazdım. A kvadratı minus 7 A plus 4-ün ən kiçik qiyməti. A kvadratı minus 7 A plus oldu 6 A plus 4-ün ən kiçik qiyməti. Bunun törəməsini tapıram. 2A minus 6 bərabər 0. A bərabər 3. 3-ü qoyanda 9 minus 18 plus 4 eləyəcək mənfi 5. Zəhmət olmasa baxın görün. Sual aydındır. Şey sualdır. B'nin yerine A yazmadım. Funksiyada A koyanda B alınır. Yani A koyanda B alınır. Növbəti suala keçirəm. Deməli, bu sual asan sualdır. 2021-ci ildə qəbuluna düşmüşdü. Deməli, burada necədir? Deməli, deyir ki, x-i qoyanda qulaq as. X-in yerinə jx qoyanda bu alınır. Gəl aparaq fx da jx'i koyaq. Bərabərdir. 2 fx minus 8 bərabər 6x plus 10. 2 fx bərabərdir 6x plus 18. Fx bərabərdir 3x plus 9. Aldıq ki bunun 3x plus 9'dur. Fjx daha doğrusu. Daha doğrusu bu nədir? Jx koyduk. Deyelim ki, harada var? Jx koymuşuq yerine. Deməli, harada x varsa yerine koyduk. Jx koyduk. İndi. Qulaq asın. Belə bir şey aldıq. Jx beraber de aldıq. 3x plus 9. Mən ne inirəm? Burada buna bir f üstünde mənfi bir beraber 21 deyil. Burada belə bir qayda var ki, ters funksiyada fa beraber 21. Funksiya dersinde bundan işlemişik. J A beraber 21. Yani A koyanda olacak 3 A plus 9 21. A beraberdir 4'e. Bir daha bakın hele.
Tersini tapa bilərsən. Bu daha yaxşı üsuldur. Bu daha yaxşı üsuldur. Yəni sənin dediyin üsul uzun üsuldur. Bu daha yaxşı üsuldur. Yəni bu Mercedes-dir, sənin dediyin Jiguli-dir. Növbəti suala baxırıq. Bu yuxarıdakı x kök altında x minus 3'ün mötərizə kvadratının açılışıdır. Vıraq x kökdə x plus 3 bölək x kubu minus 9 plus 3. Bunun bir dənəsinə vıraram. Olacaq x kubu minus 9. Bir dənəsi qaldıq yerdə. X kubu minus 9 plus 3. X kökdə x minus 3 plus 3 olacaq x kökdə x. B bəndi. Deməli burada ne eləyərəm? 2 elci x'in üstündə 2'də 1 deyil, mənfi 2'də 1. Onu atıram qabağa. Mənfi 2'də 1'i silirəm, atıram qabağa. Belə bir şey. Üstə gərək 3 kök altında elci x bərabərdir 2. Buna bir t etsəm bu olacaq t kvadratı. Mənfi t kvadratı plus 3t bərabər 2'ye. T kvadratı minus 3t plus 2 bərabər 0. Köklər olur 1 ilə 2. Elci x kök altında bərabər 1'ə. Elci x bərabər kök altında 2'ye. Elci x bərabər 1 x bərabərdir 10'a. Elci x bərabər 4'e, x bərabərdir 10.000'e. 10.000'i de bir-birinə vursam, kökləri hasil edirik. 100.000 Y bəndi. Görün, aydın oldu bu sual. Baxın hələ. Bunu düz yazıb cavabı səhv qarlamışam. Özünü uşaq kimi apar, sual Allahında olsun. Mən 3'ü görmədim, mən şərti oxumadım, mən onu eləmədim, mən bunu eləmədim. Bu biz nətərdir? Bunlar düzgün şeylər deyil. Yəni insan, yəni Allah verdiyi savadı israf eləmək için bir şeydir bu. Yəni bu biabırçılıq bir şey deməkdir. Yəni insanın özü özünə xəyanətidir bu. 10.000 necə oldu? 10 üstünde 4'tü de bu. Bu sual maraqlı sualdı. Deməli x kvadratın belə bir şeydir. Sonra 1 bölü x kvadratı isə belə bir qrafikdir. Verilən dəqiq. Aha. Bu x bərabərdir 2-nin xəttini çəkirik. Buradan da tutaq ki, mənfi 2. Müsbət 2. Bir saniyə.
Aha. Deməli, burada sonra var. X, Y beraber 0. Bütün xəttleri çekti. İndi burada baxırıq ki, hamısının bağladığı yerler haradır? Hamısının bağladığı yer buradır. Bir de bu hissedir. Bunun birini tapıp ikiye vuracağım. Dikkat edin, qulaq asın. Qulaq asın. Bu sıfırdır. Buranın kesişme yeri birdir. Deməli belə edəcək. Buradan sıfırdan birə qədər bu hansı funksiyadır? X kvadratı. Bunu taparam. Bu oldu 3'de 1. Digəri birdən 2'ye qədərdir. Birdən 2'ye qədərdir. 1 bölü x kvadratı. Bu da mənfi 1 bölü x. Birdən 2'ye. Mənfi 2'de 1 plus 1 olacaq 2'de 1. 3'de 1 ile 2'de 1'in cəbirliyi 6'da 5. Axı burada eynisi bir diğer tarafta var idi. 6'da 5'i de 2'ye vuracağım olacaq 3'de 5. Qəşəng sualdı. Bu əjdaha sualdı. O qəşəng, çox xoşum geldi bu sualdan. Görün aydındır. Bir kəsişməsi da bunun. O kəsişmədən anılır. Növbəti suala keçirəm. Deməli, mənim sıfır inteqralı x olur. Sıfır inteqralı sənə tərəfdir. Sıfırın inteqralı var mı heç? Sən bir soruş görək, sıfırın inteqralı var mı? Əsmər müəllim. Qulaq asın. Deməli burada 7 üstündə x-a bir a deyək burada. Olacaq bu a kubu. Sabitin inteqralı orada. O sıfırın x-in inteqralı. X-in törəməsini tapanda görə sıfır verəcəyimi? Xeyr. Deməli, A kubu minus 12 A kvadratı minus 43 A 43 A minus 30 bərabər 0'a. İndi burada 30'un bölənlərindən fikirləşək. 30'un bölənlərindən baxıram ki, mənfi 1'i qoysam. Mənfi 1 minus 12 plus 43 minus 30 bərabərdir 0'a. Sonra, indi qulaq asaq. Deməli, bunun vurğularından biri oldu necə? Mənfi 1. A bərabərdir mənfi 1'ə. İndi 7 üstü x axı mənfi 1'e beraber olamaz. Boş çoxluq üstü funksiyadır. Deməli bu getdi. Deməli gəlin digər vurğuları tapmaq üçün verilmiş ifadəni bölək a plus 1. Bezos teoremindən istifadə edirik. A kvadratı. A kubu plus a kvadratı. Mənfi 13 a kvadratı minus 43 a. Minus 13 a. Mənfi 13 a kvadratı minus 13 a. Mənfi 30 A minus 30. Bu da olacaq. Minus 30. 0. Deməli alındı burada. A kvadratı minus 13 A. Minus 30. İndi. Bu yerdə qalan da vurğulara parçalasam. A. Elə bir vurğular. Mənfi 2 ilə müsbət 15. Yenə 700 x bərabərdir. Mənfi 2 ola bilməz. 700 x beraber 15, x beraberdir logaritma 7'den 15. D bende. Menfi bir ağırdan aldız. Bezu.
30'un bölənindən alırsan onu. İndi böyük bir interval seçirsən. Yuxarının kökləri 7, bir də mənfi 1 olur da. Mənfi 1. Aşağının kökləri 5, biri də mənfi 1 olduğu üçün mənfi 1'i boş götür. Ama üstüne T, həm yuxarıda var, həm də aşağıda. Sağdan başlayıram. Müsbət, mənfi, müsbət, müsbət. Bizə lazımdır müsbətlər. Sü. Mənfi sonsuzluğa mənfi 1'ə, mənfi 1'dən 5'ə, 7'de müsbət sonsuzluğa. Bir dənə də suala baxıram, sonra çay içəcəm. 2 dəqiqəlik. 2 dəqiqə də olmasın. Mənim çay içməyim onsuz da 30 saniyə keçdi. İti bucağın tən böləni çəkdik. Alfa, alfa. Deməli, böyük yan tərəf 13'dür, 4'dür, 9'dur. İndi, deməli burada diqqətlə qulaq asırıq. Burada mən belə bir xətt çəkirəm bura. Gəl hələ birinci belə edək, hündürlüyü tapaq. Bura 4-sə, bura 5-dir. 13, 5, bura olacaq 12. Yan tərəfimiz oldu 12. Bunu silirəm ki, mən çaşdırmasın. İndi, bu xətti tamamlayıram belə. Bura alfa-alfadırsa, bura oldu alfa. Çarpazlığa görə oldu alfa. Paralel xətt çəkdim axı. İndi diqqətlə qulaq asırsınız mənəm. Deməli burada yazdıq da bu alfaları yazdıq. İndi qulaq asaq. Buna bir A desəm, bu da olacaq A. Niyə? Bərabərlərin 3 bucağı. Yuxarı olacaq 13 minus A. İndi bu A hansı xəttdir? Nə bilirsən orta xətti və ya hansı xətti? Bilmirəm. O zaman bilinməyən xətt üstü var trapesiyada. Yuxarıda bir yerdə yazım. Bunu bilməyə deyir o kaçıranlar və yenidən izləmək istəyənlər üçün. Bilməyənlərə bir dənə belə bir düstur deyirəm. A, B, N, M. Bilinməyən xətt üstü var. Qulaq asın. Bax belədir. X bərabərdir. Çarpaz A, M. Çarpaz plus B, M. Bölək yan tərəfin uzunluğu. N plus M. Qayda belədir. Deməli. Çarpaz, çarpaz yan tərəfin cəminə. İndi bunu gəlirik buna. A'nın uzunluğu bərabərdir. Düsturu tətbiq edirəm. Çarpaz hasil 4A. Çarpaz hasil 117 minus 9A. Yan tərəfin uzunluğu 13. Buradan tapırıq. 13A bərabərdir. 117 minus 5A. A bərabərdir. 6 tam onda 5. A 6 tam onda 5 oldusa, deməli, burada oldu 6 tam onda 5. A, bu orta xəttiymiş. Oldu 6-6. İndi mənə deyir ki, bu tənbölən ayırdığı yuxarıdakı 4 bucaqlı ilə aşağıdakı düz bucaqlı 3 bucağın sahələri fərqini tapın. Gəl belə edək. Ümumi sahəni tapmağına var ki, oturacaqlar var. 4-dən 9 yarısı vuraq hündürlüyümüz. Oldu 6, 13, 65. Bəs 65 olur. Görün burada 13, 13, 2. Bəli. Burada trapesiyanın 3 bucağın sayısı asandır. 27. 65'den 27 çıxıram. Samirə müəllimə, çox sağ ol. Daha doğrusu burada 78 eləyib. 78. Burada qalacaq neçə? 51. 4 bucağının sayısı oldu 51, 27. Fərqin soruşur. 51 ilə 27'nin fərqi də olacaq 24. Vəssalam. El elədim mən də. Yaqub Səfərov. Görün, aydın oldu bu. Qəşəng sualdır bu. O düsturu da qeyd eləyərsiniz. Çətin sualdır bu. Belə ölümcül yox da.
Bunu cavabla tapmaq olar. Öz deyir de bunu cavabla tapmaq olar. Filfili olayıb, dua edib, cavabla tapıb. Belə tapıb. Ya ondadır, ya bunda, nə bilim, halva çörək kimdədir filan. Bu variantla tapmağın yolunu dedim sizə. Variantdan deyib baş salın da bizə. Baş saldım. Çevre uzunluğu, bu şey sual budur. Deyir ki, uzunluğu 20 olan bir vətərdən söhbət gedir. Tutaq ki, bu vətərdir, həmin vətər. 25 olan diametrin ətrafında deyir fırlanmasından. Burada belə bir şey olacaq. Fırlansa, burada bir dənə elə bir ki, nə yaranacaq? Konus yaranacaq. Bu vətər belə fırlanır. Belə fırlandı. İndi qulaq asaq. Bura 20-dir. Bunu belə birləşdirərəm. Bura neçədir? 25. Burada Pifaqor teoremə görə 15. Gəlin bu hündürlüyü tapaq. H bərabərdir. 15 vuraq 20 bölək 25 oldu 12. H-ı tapdım ki 12 imiş. Sö. H neçə oldu? 12. Konusun yan sətini istəyir. Deyir bu pi r l. Pi 12, elimiz də 20-dir. Baxın görün aydındır. Mən çayı içdim, uğur müəllim uje. Ha, qəşəng sualdır. Deməli burada vətər fırlananda bir boşluq yaranır. Orada bir səth olmur axı. Bu konus deyil axı. Orada bir elə bir ki, bir dənə kağızı fikirləş, kosa papağını. Onun səthi var. Altı yoxdur axı, boşluqdur. Bunu atıb düz yazıbsan sağ ol aldı. Başa düşmürsüz. Məsələn, düz bucaqlı üç bucaq fırlananda bura bağlıdır deyə burada konus yanır. O tam konus deyil də, yəni altı açıq konusdur onun. Yəni burada düz bucaqlı üç bucaq fırlananda xətt var deyə bu bağlanır. Dolur bura. Elə bir belə-belə fırlandı, doldu. Axı orada boşluqdur, ancaq elə bir ki, bax, haradır. Ancaq orada belədir, bax. Belə bir şəkil alınır. Fırlanır, alt açıq qalır. Bax, bir dənə belə olur. Növbəti suala keçirəm. 5 sual verirlər imtihanda. Hərəsinin 5 variantı var. 5 var, məsələn, A, B, C, D. Sən bir dənə cavab verirsənsə, bunun düz çıxma ehtimalı 0,2-dir. 1 bölü 5 düz çıxma ehtimalı. O zaman səhv çıxma ehtimalı 0,8-dir. Qabil Süleymanov, inanmıram. Sualların tamamilə ayrı düşəcəyini təsəvvür edirəm. Çünki belə deyək də, yəni, tamamilə dəyişəcəklər ki, buna uyğun olmaz. Çünki bilirlər ki, sualları təqdim ediblər. Hamı baxıb suallara. Düz səhv. İndi qulaq as. 0,2, 0,8. Bütün sualları cavablandıran şəkildə 5 sualdan 3-ünə düz cavab verməsi. Kombinizon 5-dən 3, Bernoulli. Çox işləmişik bu suallardan dərslərimizdə. 0,2. 3-ü düz çıxacaqsa, 2-si səhv çıxacaq. Bu da eləyəcək, vaxtımız getməsin, 0,512 C bəndi. Dörd müsbət ədəd var.
Müsbət, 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 müsbət. 6 dənə mənfi ədəd var. Adam mənə deyir ki, 3 ədədin hasili ya müsbət, müsbət, müsbət olmalıdır, mənfi, mənfi, müsbət olmalıdır, belə olmalıdır. Ya varsa deməli toplamadır. 3-ü də müsbət olsa kombinizon 4-dən 3. Digəri ikisi mənfidirsə kombinizon 16-dan 2, biri müsbətdirsə kombinizon 4-dən 1. Və salam. 3 dənə ədəd seçirəmsə kombinizon 10-dan 3. Bu ehtimala aid üçüncü sualdır. Bir dənə moda düşmüşdü. Dördüncü sual. Fikir verirsiniz. Görün nə qədər qəbul edir. Özümü öldürürdüm qəbuldan əvvəlki. Dərslərə yaxşı baxın. Məşhur inək məsələsi. Deməli, ip 5 metrdir də, düzdürmü? Bu ancaq, məsələn, buradan bura qədər 5 metrdir. Bu, buradan gələcək bura qədər. Qulaq asın. 5 metrə fırlana bilər də. Tövlənin keçən məsi içəri 5 metrədir bu. İndi bunu buradan belə uzatdım. Qulaq asın. İp 5 metrədirsə, ikisi burada getdiyi üçün qaldı 3 metrə. İndi bu tövlənin içindən keçən mədiyinə görə 2 metrə buradan gəlibsə, ip qaldı maksimum 3 metrə gedə bilər. Deməli, burada bu belə fırlana bilər də, 3 metrə əhatəsində fırlana bilər. Radiusu 3-dür. Burada bir yarım dairədir. Radiusu 5-dir, yarım dairə alınıb aşağıda. 25 pi-nin yarısı 12 tam onda 5 pi. Burada isə radiusu 3 olan dairənin 4-dən 1-idir. Pi r'in kvadratı bölək 4. 2 tam %25 pi. Bunların cəmi deyəcək 14 tam 75 pi. Qəşəng sualdır bu. Görün aydındır. Kimə harası çatmasa soruşsun. Gözləyirəm. Bu kvadratlar şərti veriblər. Həyətdir də. Yəni dama-dama göstəriblər ki, hərəsi bir dənədir. Yuxarı isə ip budur da. Gəldi 2 metr, qatdalandı yuxarıya qədər 3 metrə gedə bilər. 3 metrə buradan yer qalıb. 2 metrə gəlibsə 3 metrə də belə gedə bilər. Baxıram 3-ün 3-ə. Məsələn, burada qədər isə 2 buraya qədər gedmişdi axı. 3 gedə bilər də maksimum. Elə bir çevrə alınır, dairə alınır buradan. Növbəti suala keçirəm. Bu da ki, saniyəli bir sual idi. Bəzi gerizekalılar deyirdi ki, bu sual 20 dəqiqəli sualdır. Pifaqor ədədlərində bu 5, 12-dirsə, radius olur 13. 13. Ən uzaq məsafə elə bir olur burada. Koordinatlar bunlardır da. 5, 12. Burada olur belə bir şey. 7-yə bərabərdirsə, bura 7-dirsə, neçə qalacaq məsafə? Ən qısa məsafə olacaq 6. Deməli, normalda loqarifma 7-dən 8, 1-dən böyükdür. Amma hər ikisi burada kəsr olsa, kəsr olduğu üçün 0 tam neçə? Normalda burada olacaq 0 ilə 1-in arasında olur. Qayda kimi yadda saxlayın. Məsələn, loqarifma, məsələn, tutaq ki, 4-dən 50. Bu bilirik ki, 1-dən böyük. Məsələn, 4-dən 5, 1-dən böyükdür. Amma 0 tam onda 4-dən 0 tam onda 5 olan da 0 ilə 1-in arasındadır. İndi. Deməli buradan biri 0-dan 1-in arasındadır. O zaman bundan biri çıxsam bu olacaq mənfi. Bu müsbət. O zaman belə çıxır ki bu da mənfi olmalıdır. Loqarifma 0 tam onda 3 əsasdan x kvadratı minus 3x minus 3 kiçikdir bərabər 0. X kvadratı minus 3x minus 3 kiçik bərabərdir. Olur dəyişir böyük bərabərdir. Niyə dəyişdi? 0 tam onda 3 olduğuna görə dəyişdi.
X kvadratı minus 3x minus 4 bölü 3 beraber 0. Köklərimiz qeyd edirəm. Mənfi 1 ilə 4. Müsbət, mənfi, müsbət. Bura, bir də bura. Cavab olacaq A variantı. 2-də 1-i ona görə götürmürəm ki, məsələn, bəzi variantlarda götürüblər. Çünki loqarifmanın içərisinə qoyanda mənfi olacaq. Növbəti suala keçirəm. Deməli, bu tangens 4 alfa deyil. Gəlin bunu yarım arqument üstünə görə, tangens 2 alfaya görə açaq. Olacaq 2 tangens 2 alfa bölünsün. 1 minus tangens kvadratı 2 alfa. Bərabərdir 5 bölək 12. Buna bir A desəm, 2A bölünsün 1 minus A kvadrat bərabər 5 bölək 12-yə. 5 minus 5A kvadratı 24A-ya. 5A kvadratı 24A minus 5 bərabər diskriminant bərabər 676-ya. Mənfi 24 plus 26 bölünsün 10. Bərabər olacaq bu 1 bölək 5-ə. İndi diqqətlə qulaq asırsınız mənə. Burada nə oldu? 1 böl 5. Tangens 2 alfadır da bu. Axı burada mənfisi də var. 1 minus 24, 26 bölək 10, mənfi 5. Tangens 2 alfadır. Gəl bunu 2-yə vuraq. 2 alfa bərabərdir 0 pi böl 4. Birinci rübdür. Birinci rübdə bu müsbət olmalıdır. Deməli, tangens 2 alfa bərabər oldu 5-də 1-ə. Tangens 2 alfa 5-də 1 isə bunu da açıram. 2 tangens alfa bölək 1 minus tangens kvadrat alfa 1 böl 5. Buna B desəm 2 bölək B minus B kvadrat bərabər 1 böl 5. 1 minus B kvadratı 10B-yə, B kvadratı plus 10B minus 1 0-ə diskriminant bərabərdir 104-ə. Buradan da mənfi 10 plus 2 kök altında 26 bölək 2, kök altında 26 minus 5. Elə bir tangens 2 alfa görə 2 dəfə açım. Düzdür, bunu düz bucaqlı 3 bucaqla da düzəldib yazmaq olardı. Amma mən ehtiyac duymuram. Çünki o düz bucaqlı 3 bucaqını da ağla gətirəsən, neyin yəsən, nə qarəsən, ehtiyac yoxdur. Gül kimi belə rahatlıqla yaza bilirsən. Trigonometrik sual. Müəllim, indi hansı mövzulara üstünlük verək? Bilirsiniz, hansı mövzulara üstünlük verin siz? Mən sizin yerinizdə olsam, bak, qəbulu izah elədim də. Tutaq ki, sən qəbulda olubsan, görürsən ki, mən, məsələn, tutaq ki, deyirəm ki, integrala yaxın dura bilmədim. İndi düz deyib, bir gün qalıb gedib xaloqələr yarada bilməyəcəksən, gedib, məsələn, bütün dərslərə baxa bilməyəcəksən. Amma mən sizin yerinizdə olsam, ehtimala baxaram. Ehtimaldan çünki bilirsən ki, 4 dənə sual düşür də. Yəni, heç bir mövzudan 4 dənə sual düşməyəcək. Bir dənə ehtimala baxıram ki, 4 dənə sual oradadır. Müəllimlər, keçirəm digər suala. Bu sinusdur. Digəri qulaq asın. Sinusdur, digəri kosinusdur. İndi burada mən bunu da sinusa çevirib istəyirəm ki, hasilə gətirəm bunu. Məsələn, sinusdan kosinusa keçmək üçün kosinusdan sinusa 90 minus yazaram da bunu. 90 minus yazsam, artıq bu çevriləcək. 90 minus yazan kimi olur, elə bir ki, kosinus alfa olacaq da bu. Bunun əvəzinə yazıram elə bir sinus 15 dərəcə plus x üstə gələk. Bu da çevrildi oldu sinus. Sinus. Bu 45 dərəcə edir. 45 dərəcə minus x bərabərdir 1-ə. İndi bu da sinusdur, bu da sinusdur. Cəmdən hasilə keçirəm. 2 cəmin yarısı olur sinus 30 dərəcə. Vıraq. Kosinusda fərqi. 2x minus 30 olur. Fərqi edəcək x minus 15 dərəcə. Bərabərdir 1-ə. Sinus 30 2-də 1-dir getdi. Kosinus x minus 15 dərəcə bərabərdir 1-ə. İndi burada kosinus x minus 15 dərəcə bərabərdir 2 pi k-ya. X bərabərdir pi böl 12 plus 2 pi k-ya. K-ya 0 versən pi böl 12. Aralığa düşürmü? Düşür.
Sıfır tam neçədir? 1 versəm k-ya eləyir 2 pi plus pi böl 12. 2 pi 6 tam neçədir? Bu da düşəcək. 3 versəm 6 pi böyük olacaq. Deməli 1 2 dənə həllimiz var. Çox qəşəng sualdır. Niyə 45 plus x olmadı? Burada 45 plus x idi zaten. Mən 90'dan çıxdığım üçün minus x oldu da orada. Bir dənə baxın görün nələr. Görün aydındır. Qəşəng sual idi bu. Yəni məndən sorusu mənim ölümcül sualdı. Xeyr, təbii ki, ölümcül sual deyil, amma yəni babat sualdı da. Yəni durum deyib, yox, məni yandıran nədir? Bu 4-5 dənə çox-çox üzr istəyirəm. Bu yumurtadan çıxan cücələr var. Çıxırlar YouTube-da izah edirlər ki, təsəvvür elə ki, tətələm-pətələmi zülümlə bilirsən ki, bu adam hələ təzə-təzə bir cücəlir də, yəni başından cücələr çıxır. Bu adam durub deyir ki, əşi, bu nə suallar deyir, qəbulda asan sual üçün niyə yaza bilməyiblər? Təsəvvür elə, dediyi sözə bax ha. Baxırsan ki, izahına da, yarım saata özü götürüb sualları zülümlə oradan buradan, sən Allah bir dənə bu sualı mənə izah edib öyrənib, ki, YouTube-da indi xal yığırdı özünə. Geri zekalı, sən gedib imtahana gir, 40 dənə yaz, çıx ortaya qoy ki, mən 40 dənə yazmışam, sən görüm yazıbsan yoxsa yox. Yox, imtahan çox asan olub. Ay bala, imtahan hardan asan olub? Sən o sualları əvvəldən görməsəydin, sən nə bilirdin o inək sualını işləmək nədir? Sən nə bilirdin o funksiya sualını işləmək nədir? Ağzına gələnləri deyirlər, yox, güya ki də indi. Bu sən fikirləşir ki, mən bunu belə desəm, deyəcəklər, oy aman, bunun gör nə boyda savadı var ki, bu suallar asan deyir. Neyse. Tembol imtahan həyəcanı, imtahan şeyi. Otuz sual. Deyir ki, köklərin ədədi ortası. Ədədi orta nə deməkdir? Köklərin cəmini say. İki dənə kökü var da kvadratik bir funksiyasa. İndi deməli, bunların kökləri cəmi 4 vurulsun. A minus 3'ün kvadratıdır. Bölməliyəm x kvadratın əmsalına. Bu olur. Cəminin yarısında 4 kökləri cəmi oldu. 4a minus 3. 2'ye böldüyüm için olacak 2a minus 6. Ədədi ortamız oldu 2a minus 6. Bu verilən ifadə var ha. Verilən ifadəni gəlin biz bölək nəyə? Verilən ifadəni biz A kubu minus 7 A kvadrat kökləri hasilini tapmaq istəyirəm. Həndə sortaya görə. Minus 12 bölünsün A minus 3. Bunu bölürəm. A minus 3 olacaq. A kvadratı. A kubu minus 3 A kvadratı. Mənfi 4 A kvadratı. Minus 4 A. Çanda qalacaq burada. O plus 4 A minus 12. Plus 4. Eləyir A minus 2'nin kvadratı qalacaq. Deməli, kökləri cəmi həndəsi ortamızdan 7 vahid böyüdü. 2A minus 6 bərabərdir. A minus 2 modulsu çıxartdım. Çünki A 4'dən böyüdü axı. Plus 7 A bərabərdir 11'ə. Qəşəng sualdır. Özdə tembolli zalımlar əvvələ asan suallar, qabağa axı çətin suallar yazıb. Düz deyin, əvvəldən pis başlamaq pisdir, amma heç olmasa bir orta yazıda da. Yəni, çox vaxt aparan suallardır, həqiqətən. 38. Bu özü vaxt aparan sualdır. Elə mən özüm baxıram ki, bayaqdan bir 2 dəqiqə vaxtım apardı. Özdə ucu 3-cü, 4-cü dəfə işləyirəm bu sualı hələ. Yəni, həllidir də bu sualı bir sənə həll eləməlisən. Sual
lakonik sual deyil axı. Elə bir rəqəm qoyur. Məsələn, mən bunu bölürəm. Ağaclı bölməyə bölməliyəm. Mən nə bilim orada nə qalacaq? Deməli, növbəti sual 38-dir. Bu sual mənim xoşuma gəldi, bir şey sualdır. Amma bunda eynilə güvənin testində izahlısı var bunun. Deməli, necədir bu? Belə bir şəkildir. S, A, B, C, D. S, A, B, məsələn, bu hündürlük 120 dərəcə olduğu üçün hündürlük kənara düşəcəkdir, uca avtomatiki. 120 dərəcədə əyilib. Bu üzlə apofemlə göstərir. Burada verib ki, bizə 120 dərəcədir. Elə bil ki, burada 120 dərəcədirsə, yerlə 120 dərəcədirsə, burada olacaq 60 dərəcə. Bizə verib ki, hündürlüyümüz 3 kökdə 3-dür. 60 dərəcə burada, 30 dərəcə burada. 60-ın qabağı 3 kök atdı, 3-dür. 30-un qabağı olacaq 3. Deməli, məsələn, biz HK-nı tapdıq ki, 3-dür. İndi digər üzlən, SCD üzündən verib ki, bizə bu üzlən, həmin o bucağı verib bizə 30 dərəcədir. İndi bura 30 dərəcədirsə, yuxarı olacaq 60 dərəcə. 30-un qabağı 3 kök atdı, 3-dürsə, 60-ın qabağı olacaq 9. Buna bir HN deyək. HN bərabər oldu 9-a. 9-dan 3-ü çıxsam KN, yəni kvadratın tərəfi olacaq 6. Kvadratın tərəfi 6 oldu. Nə həcm deyir? V bərabərdir 3-də 1. Oturacağımız 36, hündürlüyümüz 3 kökdə 3. 36 kökdə 3. Sual kimi çox gözəl sualdır. Yəni həqiqətən super sualdır. Bu qısa sual idi. Deməli, belə bir qayda var da burada. Bunlar kəsişən çevrələrdə, məsələn, bunlar toxunan çevrələrdə, bunlar bərabərdirsə, bunlar da bərabər olacaq. İndi, bunlar bərabərdirsə, avtomatik burada belə bir qayda var da. 50 dərəcə buradırsa, burada 50 dərəcədir. Bərabərdirlər axı bunlar. 50-50-dirsə, bura neçə olacaq? 80 dərəcə. Qırxıncı suala baxırıq. Bu sualı mən biraz belə deyək də Nazirliyidən fərqli izah edəcəm. Nazirliyidə bu sualı izah eləmişdilər. Mən biraz fərqli izah edəcəm. Onların zaten izahı var. Baxsız baxar sonra. Adam deyir ki, AY ilə OD bərabərdir. Bura bir A desəm, burada bir A deyəcəm. Bura medianların kəsişmə nöqtəsidirsə, deməli 2 böl 1 nisbətidir. Bura A'dırsa, bura olur 2A. Yuxarıda A-dırsa bura oldu A. Deməli, bura gördük ki, necə oldu? A-A. Yuxarı hissədə bölündü A-A-A. Üç yerə bölünüb bu. Asan sual deyil. Ramil Tağıyev, sən də hər şey asan deyirsən. Asan sual deyil, əla sualdır bu. Mən nə edirəm? Burada indi mən götürüb belə bir şey edəcəm. Buradan bir buna paralel xətt çəkirəm. Bu xəttə uyğun bir dənə paralel xətt çəkirəm burada. Fikir verirsən, bunlar yarı bölünübsə, bu tərəf yarı bölünübsə A-A. Deməli, bu tərəfdə yarı bölünəcək X-X deyək. XX-dirsə, aha bura median idi. Burada olacaq 2X. 2X. Məsələn, mənə verib ki, KF-mizin uzunluğu neçə verib? 6. Gəl, bax, burada bir 3 bucaq göstərirəm sənə. Burada bir 3 bucaq göstərim. Burada bir 3 bucaq var. Bax, bu 3 bucağı görürsünüz. Ora oxşarlıq tətbiq edəyək. Bura bir, məsələn, B tərəfi deyək. 6 bölünsün B. 2X bölünsün. Ümumi uzunluq 3X. B bərabər oldu 9-a. B'miz 9'dursa, bak bu 3 bucağı var ha burada. Bunun orta xətti daha. 9'dursa bu neçə olacaq? 18. 18. Bura 18 ise BO'muz da olacaq 36.